Salam, hər vaxtınız xeyir olsun, əziz şagirdlər və izləyicilər. Videonun izahına keçməzdən əvvəl onu deyim ki, ödənişli sınaqlar qrupumuz var 9 və 11-ci siniflər üçün. Əlavə materiallar da işlədilir. 10-cu siniflər üçün isə yalnız təkrar, yəni mövzuları təkrar etmək üçün PDF-lər göndərilir. PDF-lərə baxırsınız və bilmədiyiniz sualların isə video izahı göndərilir. Həmin o video izahlara baxaraq bilmədiyiniz sualları da aydınlıq gətirirsiniz. Biz bilirik ki, tim tərəfindən kitab çıxıb 20 sınaq. Həmin o 20 sınaq kitabının 11-ci siniflər üçün nəzərdə tutmuş o kitabın 11-cisinin, yəni 20 sınaqdan 11-ci sınağın ümumi sınaqdır bu. İzahını verirəm keçən suallarımıza. Deməli, daha ətraflı məlumat üçün isə 070-213-0133 ilə əlaqə saxlayıb, yəni WhatsApp-ına yazıb, yəni məlumat əldə edə bilərik. Belə bir sualdır. Nə deyir? Bərabər hissələrə bölünmüş kvadratın iştiriklənmiş hissəsi, iştiriklənməmiş hissənin hansı hissəsini təşkil edir? Deyir, iştiriklənmiş hissəsi. Baxaq, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 dənə iştiriklənib. Düzdür, yəni iştiriklənmiş hissə 15-dir. İştiriklənməmiş hissə sayaraq da demək olar. Ümumi saydan çıxmaq da olar. Gəlin sayaq istəyirsiniz. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 dənə. İştiriklənməmiş isə neçə dənədir? 10 dənədir. Nə deyir bizə? İştiriklənmiş hissəsi, iştiriklənən bu. Bunun hansı hissəsidir? Onda 15-i 10-a bölürəm. 2-də 3. Cavab C variantı. Növbəti sualımıza keçək. Burada nə deyir? Bu sualda deyir ki, sualda deyir ki, A-nın B-yə nisbəti 5-də 3-dür. Onda biz A-nı 3K, B-ni nə götürə bilərik? 5K. Düzdür. B çıxa nə olar? B çıxa, B plus A-nın neçə faizidir? B çıxanı B plus A-ya bölüb 100-ə vurmaq lazımdır. B-nin yerinə 5K, 3K yazsaq, cəmi 8K-dır, fərqi də 2K-dır. Vurursan 100-ə. K-lar gedir, 8-də 2-də 4-də 1-dir. 100-ə vursaq, 25%. Yəni, cavab D variantı. Növbəti sualımıza keçək. Növbəti sualımız... Deməli... Növbəti sualımız, üçüncü sual buradadır. Baxaq, deməli, nə deyir üçüncü sualda? Vurğularını ayrı. Çox sadə sualdır. Deməli, 6-nın kvadratı çıx, 2 çıx, 9-un kvadratı yazın. Kvadratlar fərqi şəkildə də baxa bilər. Onda olacaq 6 çıx bu ifadə. O 2 çıx, 9, sonra 6 üstəcə həmin ifadə. Bu xırda mötərizələr də açıq. 6 çıx, x plus 9, 6 üstəcə x minus 9. Bu da eləyəcək necə? 15 çıxılsın x və x çıxılsın 3. Cavab B variantı. Növbəti sual 4-cü sualdır. Baxaq. Nə deyir burada? Hündürlüyü 6, oturacağının tərəfi 8 olan düzgün 4 bucaqlı piramidanın həcmini tap. Düzgün 4 bucaqlı çəkək. Fərz elək ki, belədir. Hündürlüyü də neçədir? 6-dır. Oturacağının da tərəfi neçədir? 8-dir. Həcm soruşulur. Həcm bərabərdir. 3-də 1 burası. Yəsə oturacaq burası H-dir. 3-də 1 vursun. Oturacağı bunun nədir? Tərəfi 8 olan kvadrat. Sahəsi 64 olardı. Bu burasının 64. Bu hündürlüyü də ki 6-dır. Bundan bu gedər 2 dəfə. Yekunu 128. Yəni cavab budur. Növbəti sual. 4-cü, 5-ci sual. Nə deyir bu sualda? Deyir, ədədinin tam hissəsini tap. Məxrəzi ilk olaraq nə edə bilərik burada? 3 böl kök altında. Bu ifadə, diqqətlə fikirləyirsiniz, 2 çıx kök 3-ün kvadratı. Yazıram 2 çıx kök 3-ün kvadratı. Kvadratla kök gedəcək. Olacaq modulda 2 çıx kök 3. Və bu da müsbətdir deyə, onda A bərabər 3 bölünsün 2 çıx kök 3-ün. Düzdür mü? İndi burada məxrəzi irrasionallıqdan azad etsək, o zaman məxrəzin qoşmasına vurduq da 2 plus kök 3-ün. Bunu da qoşmasına vuranda 2-nin kvadrat kök 3-ün kvadratı. Yəni, məxrəc 1-dir. Sürətdə 6 üstə gəl, 2 kök 3-dür.
Yəni yekun olaraq A-nı belə bir şey tapırıq. İndi burada neyini? Bunu kökün altına daxil edək. 6 üstəgəl 27 olur. 27 və təbii ki, harda yerləşir? 5-6 arasında. 6-nın üstünə gəlsək, 11-12 arasında yerləşən bir ədədin tam hissəsi də nədir? Təbii ki, tam hissəsi də 11-dir. Yəni, cavab B variantı. Növbəti sualımıza keçək. Növbəti sual trigonometriya ilə bağlı bir sualdır. Nə ola bilsin orada? Biraz yaxşı düşmür. Sualı nə? Bax, sualımız belə bir sualdır. Deyir ki, ifadəsini sadələşdir. Mötərizədə kosinus kvadrat alfa çıxı sinus kvadrat alfadır. Vuralım. Sinus alfa böl kosinus alfa. Kosinus alfa böl sinus alfa. Bu ifadə düstura görə kosinus 2 alfadır. Kosinus 2 alfadır. Bu. Bunu da ortağa gətirsək, sinus alfa kosinus alfa. Sinus kvadratı olur, bu da kosinus kvadratı olur. O da 1'dir. Düzdür. Bu bərabərdir. Demək, kosinus 2 alfa böl, sinus alfa böl, kosinus alfa olur. İndi burada nə edirəm? Sürət və məxrəci 2-yə vursa, yuxarı 2 kosinus 2 alfa, məxrəcdə sinus 2 alfa. 2, bu 2-dir. Vurulsun. Kosinusun sinusa nisbəti kotangensdir. 2 alfa. Yəni, 2 kotangens 2 alfa. Cavab D bəndir. Növbəti sual nə deyir? Müstəvi xaricində verilmiş nöqtədən, bax, müstəvi xaricində verilmiş nöqtədən, ki verin, müstəvi xaricində verilmiş, müstəvini belə çəkək. Həmin verilmiş nöqtədən 20 dərəcəli bucaq əmələ gətirən mail çəkilmişdir. Bax, belə bir mail çəkirəm. Neçə dərəcə əmələ gətirir? 20. Mailin uzunluğu 8-dir. Sual odur ki, verilmiş nöqtədən müstəviyə qədər məsafəni soruşur. Bax bunu. H-ı soruşur. Biz bilirik ki, H-ın 8-ə nisbəti sinus alfanı verir. Yəni sinus 20 olacaq. H-la bərabər 8 bu sinus 20 dərəcə. Yəni bu da cavab C-dir. Növbəti sualımız 8-ci sualdır. Baxaq. 4 üst x bərabərdir 16 vurulsun 2 üst x. 4 üst x bərabər. Bu hər ikisini 2-yə gətirə bilərik də biz. Elədir. Və yaxud da hər ikisini 2 üst x-a bölsək, hər iki tərəfi. Elə də olar. 4 üst x bölünsün 2 üst x bərabər 16-dan. Bunun nəticəsi 2 üst x eləyir. 16-da 2 üstü 4-dür. X-i buradan 2 deyə bilərik. Daha doğrusu 2 yox. X buradan qüvvət-qüvvətə bərabərdir. 4 deyə bilərik. Yəni, x-i tapırıq 4. Növbəti sualımıza baxaq. Kombinasiyonla bağlı sualdır. 9-cu sual. Kombinizon 10-dan 2 bölünür. Kombinizon 12-dən 8-ə. Belə. Ondan 2 nədir ki? 10 vurulsun. Bunun hazır düsturu da var. Düsturu ilə də getmək olar. Belə normal bu şəkildə də getmək olar. İstəyirsiniz yazaq düsturu ilə. Niyə bir yoxdur? Deməli, düstura görə olur 10 faktorial bölünür. 2 faktorial var. 10 çıx 2. 8 faktorial bölünsün. 12 faktorial böl 8 faktorial olur. 4 faktorial. Belə yazsa, bu çevriləcək təbii ki. Deməli, 2 faktorial 2-dir. 8 faktorial qalsın. 10 faktorial bu. Bu 8 faktorial bu, 4 faktorial bu, 12 faktorial. 8-lər dərhal getdi. Bundan da bu gedəcək. 12 vurulsun, 11 qalır. Yuxarıda qalır 4 faktorial. Düzdür. 4 faktorialda 1 vur, 2 vur, 3 vur, 4. Bu 2 vurulsun, 12 vurulsun, 11. 2 üçün 6 eləyir. O bunu və yaxud da 3, 4-ün 12 eləyir. Bunu apardı. Bu 2-nə də bu getdi. Qaldı 11-də 1. Belə bir cavab B bəndi. Növbəti sual 10-cu sualdır. Baxaq. Deyir, Z kompleks ədədi üçün cəm 8 olarsa real Z-i tap. Fərz elək ki, Z-imiz A plus B idi. Bunda Z üstü xəttimiz A çıx B idi. Düzdür. Bunları toplayanda bir yerə, toplayanda 8-i verir. Bunları da toplayanda bunlar gedir 2A qalır. Bunda 2A 8-dirsə A-nı 4 taparam. Bizdən də real Z-i soruşur. Real Z-də, yəni Z kompleks ədədinin həqiqi hissəsi deməkdir. Həqiqi hissəsi də A-dır da. Onda bu A-dırsa A-nı da 4 tapdım. Bitdi tema cavab D variantı. Növbəti sualımıza keçək. Deməli, baxaq. Növbəti
Ne bilir? Növbəti sual. Deməli. Bu sual. Burada nə deyir? Deyir ki, həmin bax bu nöqtələr bunun orta nöqtəsidir. Orta nöqtəsidirsə, onda məsələn bunun da tərəfini neçə verib? 8. Tərəf 8-dirsə 4, 4, 4, 4, 4, 4. Belə. Bu şəkildə. Mən nə edirəm? Buranı birləşdirirəm. Onda bu alınır. Bax, baba, bu üç bucağa fikir verir. Elədir. Üç bucaqda diqqətli olaq. Bax, məsələn, belə bir üç bucaqda. Bu orta xəttdir, düzdür. Orta xətti nə qayırır? Sahəni S3-S-ə bölür. Yəni, bura 8, bura 8 idi. Onda sahə bərabər 2-də 1 vurulsun. Katetlərin hasili də 8, 1, 8-dən 64-ün yarısı. 32. 32-ni də opşu buradır, bütöv. 4S. Bərabər 32-dən S-i taparam 8. Yəni, bax, bu hissə 8-dir. Burada onun 3 qatı olur. Və yaxud da belə də deyə bilərik. 4, 4 isə 16. Yarısı nədir? 8. Bura 8, bura onda 24. Həmçinin burada 8, bura 24. Toplayanda opşi 48 gəlir. Yəni cavab Y variantı olur. Növbəti sualımıza keçək. Aha, növbəti sual. Növbəti sual. Hansıdır? Aha, belə bir sualdır. Deməli, loqarifmi ilə bağlıdır. 12-ci sualımız. Loqarifmin 2 əsasından 16-dır. O birincisi. Yəni, misal belədir, ümumiyyətcə. Loqarifma kubu 2 əsasından 16 üstəgəl. Loqarifma 125 əsasından 27 vurulur. Loqarifma 81 əsasından 625. 2 əsasından 16, 4. Onun kubu üstəgəl. Bunların hər ikisində, bax, buradan 3-cü dərəcədən, buradan da 4-cü dərəcədən kök alsaq, onlar loqarifma 5-dən 3 vurulur. Loqarifma bu da 3-dən 5-dir. Çünki bunlar özü gedir, bununla bu gedir, bununla da bu gedir. Tam gedəndə aparma onu. 4-dən 3 üstə gəl 1. Bu da 65 eləyir. Loqarifmanın qaydalarından biraz kənara çıxıram. Yəni o düstur kitabçasında ya da yazılmır olar. Məsələn, loqarifma tutaq ki, köklü 3 əsasından köklü 2-dir. Kvadrata yüksə, loqarifma 3 əsasından 4 olur. Belə qaydalar var. Növbəti sualımıza keçək. Növbəti sualımız belə bir sualdır. Deyir ki, vektorlarının uzunluğunu tapın. Yəni, cəminin uzunluğunu soruşur. A vektorunun koordinatını birinci bilməliyik. Koordinat nədir? Bura 1-dir. Burada 3-dir də. Düzdürmü? 3 tama gedir. Deməli, A-nın koordinatı 1, 3-dir. Sonra B-nin koordinatını bilək. Bura 3-dir. 1, 2, 3, 4, 5, 6 tama gediriksə 3, 6-dır. Elədir. O zaman AB vektorumuzu koordinatı 2 ilə 3 olacaq. B-dən A-nı çıxırıq. Sonra təbii ki, yenə də yazıram. A-nın koordinatı 1, 3. İndi C-nin koordinatına baxaq. X-i bunun, yox, Y-i 3-dür. X-inə baxaq. 1, 2, 3, 4, 5. Olur 5, 3. Elədir. Onda 5, 3-dürsə AC-nin də koordinatı olacaq. Bunlardan çıxmasan da 4, 0. Elədir. Bunların cəminin istəyir. Bundan artıq bunun cəmi. Bunları toplayanda 2, 3 ilə 4, 0-ı toplayanda artıq 6, 3 eləyir. Bunların nəyini soruşur? Bax, cəmini tapdım. Sonra bunun uzunluğunu soruşur. Uzunluğunu da soruşanda kök altta onların kvadratlarının cəmidir. Aydın da bu da eləyəcək 45. 45 də 9 vur 5-dir. O da 3 kökdə 5-dir də. Belə bir şey. Növbəti. Bu suala gələndə nə eləmək olardı burada? Sistemi tərəf-tərəfə toplasanız bunlar getdi. Bunlar da toplayanda 7 böl x-dir. 7 böl x bərabərdir nəyə? Deməli 14-ə. Düzdür. Buradan x-i taparam 2-də 1. X 2-də 1 isə aparıb sistemin birincisində yerinə qoysaq, onda 2 bölünsün 2-də 1 üstə gəlsin, 3 bölünsün y 13-dən. Bu qalxdı yuxarı oldu 4. Üstəgəl 3 bölünsün. Y bərabərdir 13-dən. 13-dən 4 çıxsam 9. Onda Y-i də 3-də 1 olacaq da. Y-i də 3-də 1 olur. Bizdən də bu nisbəti soruşur. Yəni 2-də 1-i böl 3-də 1-ə. Bu da təbii ki 2-də 3 eləyəcək. Yəni 1 tam onda 5-dir cavab. Belə. Bu bir suala gələndə 15-ci suala. Tangens kvadrat x bərabər 1. Dərəcəni aşağı salsaq 1 çıx cos 2x böl 1 plus cos 2x bərabər 1.
Təbii ki, bunun 1 olması üçün 1-də 1 birdir də. Koşunuz 2x nəymiş onda? 0. Çarpaz vurub da demək olar bunu. Burada da 2x bərabər 0 alır 90, üstəgəl pi k-da. 2-yə də bölsək, 45 üstəgəl pi k bölünsün 2-də elə bu. Düzdür. Yəni bunu biz yaza bilərik belə hətta. Pi bölə 2 vurulsun k. İndi deyir 0-180 aralığına düşən daxil olan həllərin cəmini tap. K-ya başda qiymət verilir. K-ya 0 versək 45 dərəcə. 0 verəndə bu getdi, bu getdi 0-a 45 dərəcə qaldı. Düz 1 bu. İkincisi K-ya verək 1. K-ya 1 versək bu olur nə? 45 üstəgəl bu da olur 90. Yəni 135. 2 dənə həll artıq daxildir həmin aralığa. Yəni bu aralığa. Ondan sonra 3 versək bu olacaq artıq 3 verəndə bununla bunun cəmi düşməyəcək. Yəni düşməyəndə artıq onları götürməyəcək. Cavab bundan bu olur. Onların da cəmi 180 deyilir. Yəni cavab 180 dərəcə. 3 versiyon, bax 3 versiyon 90-ın 3 qatı nə qədər edir? 270. Elədir. 270. Daha doğrusu 2 versək. Bu 1 vermiş ucuna. K-ya 2 verəndə nə olacaqdı? K-ya 2 verəndə 45 üstəgəl 180 olurdu. K-ya 2 verəndə bu 180 olur. Üstünə gələndə düşməyəcək orama. Mənfi verməyin də adı yoxdur. Çünki orada buna mənfi versək, bu bucaq mənfi olacaq. K. K-ya mənfi verəndə x mənfi olacaq. X mənfi olanda da o aralıqda axı mənfi yoxdur. Buna görə saxlayırıq orada, bunları götürürük. Qiymət verib araşdırmaq lazımdır, belə deyək bu suallarda. Növbəti sualımız nədir? 16-cı sual. Deyir ki, dörd bucaqlının, çəkirəm bax bir dörd bucaqlı, daxili bucaqları ardıcıl tək ədədlərdir. Ardıcıl tək ədədlər 2n çıx 1, yəni mən indi götürmürəm, 2 alfa çıx 1 deyirəm, 2 alfa plus 1, 2 alfa plus 3, 2 alfa plus 5. Yəni bunlar elədir, yəni 2 alfa çıx 1, 2 alfa plus 1, 2 alfa plus 3. Burada olsun 2 alfa plus 5. Bunların cəmi 8 alfa plus 8-dir. O da deyir nəyə bərabər? Demir onu nəyə bərabər? Biz özümüz deyək. 4 bucaqlının daxili bucaqların cəmi nədir? 360-dır. Ona görə buradan 360 eləsək, buradan 8-ə bölsək, alfa plus 1 45-dən alfanı 44 taparaq. Düz. Böyük bucağın soruşursa, böyük bucağımızda təbii ki, 4 alfa, yox, 2 alfa plus 5 idi. 2 alfa plus 5. O da olur 2 vurasın 44 üstəgəl 5, yekunu 93 dərəcə. Sonra burada nə deyir? Deyir ki, çoxhədlisinin sərbəst sərhədini tapın. Sərbəst sərhədi burada mənfi 2 üstü 4, 3 qalır yerində, vur. Mənfi 2-nin üstündə 4, çıx. Mənfi 3-ün də kubu mənfi 27-dir. Şurada 2 üstü 4, 16-dır. 16-ı 3-ə vuranda 48. Üstünə də 27 gəlsən, 75 eləyəcək. Belə bir şey. Növbəti sualımıza keçək. Aha, 18-ci suala baxaq. Görək nə deyir. 18-ci sualımızda, bax, buranı bizə verib neçə dərəcə? 40 dərəcə. Düzdür. Burada bilirik ki, 180-dir. Həmin bax, bu qövsdən bunu çıxanda böləndə 2-yə verməlidir 40-ı qaydaya görə. Yəni bura x olsun. Onda 180-dan çıxanda x-i bölürəm 2-yə, 40-ı verirsə, buradan x-i rahatlıqla 100 taparam. Onda bura 100 dərəcədir. 100 dərəcədirsə, buradan burada 180 olmalıdır axı bu qövs. 180-dan 107. Yerdə nə qaldı? 80. Və bizə deyir ki, bu da buna bərabərdir. Şərtdə deyir BN N AY-yə bərabərdir. Şərtdə onu deyir. BN-in AY-yə bərabər olması onun qövslərinin də bərabər olması deməkdir. Yəni bu alfadırsa, bu da alfadır. Onda alfa ilə alfanın cəmi bu 100-ü verməlidir. 80-i verməlidir. Alfa, alfa və 100 daha doğrusu bu 100 bərabər 180 olmalıdır. Yarım çevrə verir. Oradan da 2 alfa bərabərdir 80-dən. Alfa da 40 olurdu. Belə bir sadə bir şey. 19-cu suala gəldikdə deyir ki, bərabərsinin ən kiçik və ən böyük həllərinin cəmini tap. Nə var ki burada? Bunu həll eləyəndə deməli x çıx 4 kiçik bərabər m kvadrat plus 6-dır. Bir dəfə də x çıx 4 böyük bərabər mənfi m kvadrat çıx 6 olur. Buradan x kiçik bərabərdir m kvadrat plus 10-dur. 4-ü atıram bu üzə. Burada da x böyük bərabərdir mənfi m kvadrat plus 2. Ən böyükü budur, ən kiçiyi də budur. Bunların cəmini soruşur. Toplayanda m kvadratlarımız gedir. 10 və mənfi 2-nin də cəmi 8 edir. Yəni bunun cavabı 8-dir.
Növbəti sual. Deyir ki, xaricmə çəkilən çevrənin radiusudur. Bax, fikir verin. Bu üç bucağa fikir verək. A, C, B üç bucağın. Əmsallarına baxaq, bax, bucaq əmsalları. Mənfi 2-də 3, müsbət 3-dir. Vuranda neçə eləyir? 1. Bucaq əmsallarının hansı 1-dirsə, o düz bucağın üst bucağıymış. Bura 90-dır. Bunun indi xaricmə çəkilən çevrənin radiusu. Düz bucaqlı üst bucaqda xaricə çəkilən çevrənin radiusu hipotenuzun yarısıdır. Hipotenuzun uzunluğunu tapsaq, yəni AB məsafəsini tapsaq, məsələ bitdi. İndi nə eləyək? AB məsafəsini də tapmaq üçün nə eləmək lazım? Bax, bu düz xətt burada kəsir. Onda o düz xəttdə sən Y-ə 0 versin. X oxu ilə kəsişməni taparsan. İndi bunun Y-ə 0 versək, olacaq nə? Yəni birinci. 0 bərabərdir 3-də 2 x plus 6-dan x-i burdan taparam, mənfi 9. Yəni, bura mənfi 9-dur. Sonra burada da, həmçinin bu düz xəttində y-nə 0 versin, x oxu ilə kəsişməsini taparsan, onda nətər olacaq? 0 bərabər mənfi 2-də 3 x plus 9-dan, burdan da bu izahatı vursaq, x-i da taparıq 6. Belə bir şey tapılır. Yəni, bunu da 6-da kəsir. Onda belə çıxır ki, bunun hipotenuzu harada? Mənfi 9-dan 6-nın üzərinə düşür ucu nöqtələr. Elədir. Mənfi 9 6-nın üzərinə düşürsə, onda ədəd oxunda da belə fərz edin ki, bura mənfi 9-dur, burada 6-dır. Beləsi neymiş? Aydındır mı? Buradan bura qədər məsafə neçədir? 15. Deməli, hipotenuz, yəni AB məsafəsi 15-dir. Radiusdakı hipotenuzun, yəni AB-nin yarısıdır. O zaman 7.5-dir. Yəni cavab 7 tam 10'da 5'dir. Növbəti suala keçsək. Deməli, 21-ci sualımızda nə deyir? İki tərəfinin uzunluğu natural ədədlə ifadə olunan ilk bununla bu tipdə sual düzdür. Toplu da yoxdur. Və məsələn, köhnə toplularda belə bir suallar var idi. Yəni, ardıcıl 3 dənə ədəddir, deyir. Ardıcıl həndəsi silsilə yaradarsa və həmin hədlər də natural ədədlərdir. Orada bir maraqlı sual, o kimi suallardan əslində biraz yaxınlığı var bunun. 21-ci sual. Nədir? Deməli, düz bucaqlı üç bucaqdır. Amma gedişində biraz fərq yarandı da. A-dır, 2 köşdə 10-dır. Burada hipotenuzda bir B olsun. Düzdür. Biz bilirik ki, A kvadrat üstə gəl 2 köşdə 10-un kvadratı verməlidir B kvadrat. Buradan B kvadrat çıxısına kvadrat 40 imiş. Yəni, deyək ki, B də A-da naturaldırsa tap. 40 nələrin hasilidir? 1 ilə 40-ın, sonra araşdırmasan da 2 ilə 20-nin, sonra 3 ilə olmaz, 4 ilə 10-un, 5 ilə 8-in, başqa yoxdur. Yəni, deyək ki, AB naturaldır. Bax, fikir verir, bu B çıx A, bir dəfə də B plus A-dır. Elədir, nəyə bərabər ola bilər bu? 40-a, deyir də, hə? B çıx A-mız 1 olsa, bu birisi B plus A-mız 40 olsa, bunu həll edəndə 2B bərabər 41-dən həll var, amma natural həll deyil o. Düzdür, 2B bərabər 41 olur tərəf-tərəfə toplayanda. B-də çıxır 20 tam 10-da 5. AB natural deyil də axı şərtdir. Ona görə bu həll hesab olunmur. Bu da elə hesab olunmayacaq. Bunlar həll hesab olunacaq. Fikir verin, A çıx B bərabər 2-yə, A plus B bərabər 20-dən. Tərəf-tərəfə toplasan, 2A 22-dən A 11 olur, B-dəki 9 çıxacaq. Sonra bir də A çıx B bərabərdir 4-də, A plus B-də 8-dir. Tərəf-tərəfə toplasaq, 2A 12-dən A çıxacaq 6, B-də 2 olacaq. Belə bir şey. Yəni, bunun da 2 həlli var, 2 həlli var. Bu sual da qəşəng bir sualdır. Siz sadəcə bilməlisiniz ki, məsələn, tutaq ki, İki velosipedçi deyilmi? Və yaxud da avtomobil deyilmi daha doğrusu? Birinci, ikinci. Birinci avtomobilin getdiyi yol S1-dir, ikincidə də getdiyi yol S2 olsun. Birinci avtomobil, ikinci avtomobildən, məsələn, ikincinin sürəti X-dirsa, birincinin sürəti X plus 30 olsun. Aydındır. Sürəti çoxdursa, təbii ki, eyni zaman dilimində daha çox məsafə qət ediləcək. Ona görə, elə bir oxşarlıqdakı kimi də, S-in, yəni getdiyi yola nisbəti bərabərdir uyğun sürətlərinin nisbətinə. Belə. İndi bunun da getdiyi yol, bunun getdiyi yoldan 1 tam 10'da 5 dəfə çoxdur. Onda bunu buna bölsək 1 tam 10'da 5 eləyər. Yəni bu bərabər
Və bunun yerinə yazıram 1,5. Yəni nə? 2-də 3. İndi buradan çarpaz vırsaz nə olacaq? 3x bərabərdir 2x plus 60-dan. X-i taparam 60. Yəni birinin sürəti, bax bu 60-dırsa, onda bu 30 çox olur 60 və 90. Yəni sürətlər 60-dan 90. Belə bir şey. Növbəti sualımıza keçək. Sualla. Aha. Növbəti sual bu sual. Deməli, baxaq. Nə deyir? Həcmi 9 kökü 3 kub santimetr olan bərabər tərəfli konusun yan səthinin sahəsini soruşur. Deməli, 23 çəkirəm. Konusumuz belədir. İndi bərabər tərəfli dediyindən bunun ox kəsiyi bərabər tərəfli üç bucaqdır. Belə. Aydındır. Buralar doğranlardır. Buradan açsaq bu hündürlükdür. Tamam mı? Bu da radiusdur. Bərabər tərəfli olduğundan bura 60 dərəcə. Belədir. İndi nədir? Həcm nəyə bərabərdir? Həcm 3-də 1 vur S oturacaq. Vurulsun H-dır. O 9 köklü 3 pi-dir. Bu deyilir 3-də 1 vurulsun. S oturacaq nədir? Dairədir deyə. Pi-r kvadrat vur H. 9 köklü 3 pi. Pi-lər neyini gedir? Buradan R kvadrat vur H bərabərdir. Nəyə? 27 köklü 3-ə. Belə bir şey. İndi diqqətlə fikir verin. Bax buradan. Bura 30 dərəcədir. Biz bilirik ki, 60-ın qarşısı 30-un qarşısının köklü 3 misilidir. 60-ın qarşısı 30-un qarşısının 60-ın qarşısı budur, 30-un da qarşısı budur da, düzdür mü? 30-un qarşısının köklü 3 misilidir. Onda H-ın yerinə mən nə yaza bilərəm? H-ın yerinə yazaram R köklü 3. Şu. R 27 köklü 3-dən. Buradan köklü 3-lər gedir. R kub bərabər 27-dən. Radiusa çıxardarıq neçə? 3. Radius 3-dür. Və digər tərəfdən biz bilirik ki, bura doğrandır, bura 60-dır, bura da 30-dır, düzdür mü? Doğrandır, R-dir, bu da H-dır da. İndi R-i tapmışıq neçə? 3. 30-un qarşısı 3-dürsə doğranı 6-dır. İndi bizdən S-yanı soruşur. Yan səthində sahəsi pi R L-dir. O zaman S-yan bərabər pi vur, R-im 3-dür, L-im də 6-dır deyə 18 pi. Yəni bunun cavabı 18 pi-dir. Belə bir şey. 24-cü sual faiz sualıdır. Nə deyir burada? Deyir ki. Maya dəyəri 800 manat. Maya dəyəri 800-dürsə mən bunu 800 manata da satsam mənə heç nə. Heç nə qalmır, düzdür? Deməli, maya dəyəri 800 manat olan televizor müştəriyə 50% qazancla satılır. 50% nə deməkdir? Yarısı qədər üstünə gəlməli. Deməli, 800 manata olan bir hər nəsə 1200 manata satılır. 50% qazancdan da 50% qazanc nə deməkdir? Üzərinə 50%-in gəlir. Yəni 50% nə? Yarısı. Aydındır? İndi gəldik oldu bu. İndi deyir ki, indi alan şəxs baxır görür ki 1200 manatdır, biraz çoxdur. Yalvar yaxar olsun bunu 10% düşürdür aşağı. Belədir. 10% düşürdürsə onda 800-ün daha doğrusu 1200-ün artıq alan şəxs bu qiyməti görür də, bunu satıcı əvvəlcədən bilirdi. İndi bu 1200-ü 10% endirimlə satır. 10% endirir, deməli 90%-ə satır. Bunun 90%-ni tapsa 1200-ü 0,9-a vurmaqdır. 90%-ni tapmaq ilə 0,9-a vurmaqdır. Və yaxud da 1200-ü 90-a vur böl 100-ə. Bu da 1080 edir. 10% endirimlə artıq 1080 nəzərdə tutulur. Elədir. İndi nə deyir? Bir müştərinin istəyi ilə təklif edilən məbləğə 10% endirim olunarsa, mağazanın qazancı əvvəlkinə nisbətən neçə faiz az olur? Artıq burada mağazanın qazancı nədir? Normalda 800-ə satmırdı. İndi 1080-ə satır. Qazanc burada artıq 800-dən elə bir daha doğrusu hədə 800-də olub 1080. Mağazanın qazancı əvvəlkinə nisbətən. Normalda bu nə qədər qazanmalı idi? Bu 10% endirimi nə qədər eləyir bunu? 120 manat eləyir də endirim. 1200-ün 10%-i 120 manat. Yəni burada 120 manat endirim eləyir. Elə deyil. Həmin o endirim, bax fikir ver, deyir ki, təklif edilən məbləğdə 10% endirim. Mağazanın qazancı.
əvvəlkinə nisbətən neçə faiz az olar? Artıq bu əvvəlki 400 idi. Elə deyil. Və sonra nə olub? 400-dən çıxırıq bunu da 1200. Elə deyil. Daha doğrusu 120. Bunu biz faizlə göstərməliyik. Bu 400-dən neçə deməkdir? 280 deməkdir. Sıfırlar atılır. 40-dan neçə deməkdir? 28. Bu da nə deməkdir? 4-ə gedirlər. İxtisar 10-da 7-dir. Belə bir şey. 10-da 7-dir. Deməli cavabımız da 30-dur. 10-da 7-si nədir? Qalır da. Qalırsa 10-da 7 nə deməkdir? 70% deməkdir. 70% idisə onda 30% azalıb da. Yəni nəzərdə tutduğundan 30% azına gedir. Aydındır? Belə. Və yaxud da belə də deyə bilərdik. Nə qədər azalıb? Ümumi bu həmişə hər maldan nə qədər qazanc götürmək istəyirmiş? 400 manat. Düzdürmü? 400 manat götürməyib, bu səfər 120 manat az götürüb. Yəni götürüb nə qədər? 280 manat. Elədir. Neçə faiz azaldı deyir. Həmin o azalmanı bölməliyik, nəzərdə tutduğuna vurmalıyıq 100-ə. Yəni biz bunu başqa cür belə də deyə bilərik. Nə qədər azalıb qazancı bunun? 120. Həmin o 120 o normaldakının neçə faiz idi? Bunu buna böl, 100-ə vur. Bu da elə birbaşa 30% çıxardı. Aydındır? Yəni cavab 30%. Yəni burada cavab 30%-dir. Keçək bu ehtimal sualına. Ehtimal sualında nə deyir? İhtimal sualını bəlkə elə bunu belə eləyək. Ehtimal elə yer var. Ehtimalı buradan baxaq. Hə. Deməli, opşi 14-dür. Bununla bunun cəmi 14-dür. Deməli, 4x üstə gəl 2y bərabər 14-ə. Bu tərəfdən nə gələ bilər? Bunların da cəmi 16-dır. Yəni, 5x üstə gəlsin 2y də bərabər 16-dır. Bu tərəf tərəfə bundan bunu çıx. 5x-dan bunu çıxsaq x, 2y-lər getdi, bu da 2-dir. X-imiz 2-dir. 2-ni qoysaq yerinə bu 8. 14-dən 8-ə çıxsam 6 qalar. 2-yə də böləndə y-imiz də 3 çıxacaq. Deməli x-imiz 2-dirsə burada 8 nəfərdir, burada 6 nəfərdir. Bu 10 nəfərdir, bu da 6-dır. İndi nə deyir? Deməli deyir ki, yəni hər qutuda nə qədər konkret olduğunu tapdıq. Aydındırmı? İndi nə deyir bizə? Deyir verilənlərə əsasən birinci qutudan ağ. Birincidən ağ. Birinci qutuda nə qədər var? Artıq bu istiqamətin götürüb hara? Birinci qutuya. Artıq ikinci qutudan, yəni o ikinci qutunu birinci qutuya aidiyyəti yoxdur. Çünki artıq bu seçməyin ilkin seçimi edib ki, birinci qutudan götürəcəm birinci daşı. Yəni ikinci qutunun daşlarını da bundan cəmləmirsən. Oldu 14-də ağ çıxır. Yəni 8. Düz. Artıq bunu biləndən sonra keçirik ikinci qutuya. Artıq birinci qutuya baxmırıq. İkinci qutudan nə qayırır? Deyir birinci sarı çıxsın. İkinci qutudan əvvəlcə sarı çıxardır bunu. İkinci qutuda nə qədər var? 16. 16-da sarı nə qədərdir? 6. Artıq bir dənəsi çıxdı sarıdan çölə. Artıq burada 6 yox. Nə qədər qaldı? 5. Sonra yenidən ikinci qutudan bir dənə də daş çıxartmaq istəyir və deyir ki, həmin daş isə və yaxud da kürək isə nə olsun? Yaşıl. Artıq ikinci dəfə uca qutuda 16 yox, 15 dənə var. Uca orada sarı deyirsə, uca nə qədər olacaq? Yaşıl deyir, daha doğrusu. Yaşıl deyirsə, artıq 15-də nə qədər olacaq? 10. İndi bunu hesablamaq lazım. Bunun hesabı necə olacaq? Bununla bu gedir ixtisara. Bir dəfə, iki dəfə. Düzdürmü? Bu 14-də 1 vur. Yuxarı 60 eləyir. Aşağıda 30 eləyir. Bunlar da gedir ixtisara. 14-də 1 vur 2-dir. Bu da 7-də 1 eləyir. Cavabı 7-də bunun da 1-dir. Ehtimal. Cavabımız budur. Əziz şagirdlər, bu da sonuncu sual izah idi. Ümid edirəm elementar səhvlərim yoxdur. Varsa üzr sayın. Olur arada nə görsən. Belə deyək də ara sıra olur. İndi o yorğunluqdan irəli gəl. Neysə. Sizlərdən xahişim, sizlər də mənə dəstək olun. Videonu bəyənərək paylaşmağı unutmayın. Sağ olun, yeni videolarımızda görüşmək ümidi ilə.